Salam əziz izləyicilər, hər kəs xoş gördü. 2 sentyabr 2024-cü il. Maşallah olsun. Gördüyünüz bu yanı balalı mal satdılar. Mal sahibi dediyinə görə təzə doğub, altındakı balası erkək baladır. Buyurub baxa bilərsiniz. Gördüyünüz kimi hal-hazırda gün ərzində səhər axşam 2 evniyə mal sahibi dediyinə görə təmiz 12 litr gördüyünüz bu mal süd verir. Kim istəsə əlaqə saxlaya bilər. Mal sahibi deyir, çox sakit maldır, fağır maldır. Yəni kim istəsə gəlib sağıb yoxlaya da bilər. Mal sahibi deyir, gün ərzində 12 litr təmiz süd verir 2 evniyə. Gördüyünüz bu malın qiymətini sahibi 2600 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın.